Bura Qəbələ şəhərinin mərkəzi ərazilərindən biridir. Heydər Əliyev prospektinə birləşən yollardan biri. Rayonda aparılan küçə və prospektlərin təmir bərpası prosesi buradan yan keçib. Sakinləri də narahat salan məqam elə budur. Sakinlərin sözlərinə görə, xüsusən payız qış mövsümündə yağışlı qarlı havalarda bu yol keçilməz olur. Gediş-gəliş üçün min bir əziyyət çəkirlər. Biz xahiş edirik. Bu Qəbələ TV bizim yolumuzu işıqlandırsın. Biz çox pis əziyyət çəkirik bu yoldan. Biraz yağış yağan, kaş ki yağış yağanda olaydı, çəkiliş olaydı, görəydiniz. Bu yoldan biz heç görə işləyə bilmirik. Burada olan palçığı biz maşın keçir, hamısı yolun asfaltındadır. Simbol edir, biz mərkəz sayılır bura. İstəmirik ki, o çəkilən əziyyət çəkilib, çəkilən asfalt palçıq olsun. Biz də əziyyət çəkirik. İndi bir, hələ ki, quru vaxtı gəlmişsiniz, amma biraz yağış yağanda addım-addım yol yerimək olmur burada. Bizim tələbimiz, xahişimiz yalnız budur. Problem, yol problemdir bala. Biz də istəyirik ki, şəhər mərkəzidir. Bizim də xapımızın ağzına kimi, qapıya kimi asfalt olsun, səliqəli olsun. Bir də bu kollar buradan ləğv olunsun. Gecə itlər yuva salır, qorxudan qapıdan çölə çıxamırıq. Belə, çox xahiş edirəm ki, bu yol asfalt olsun. Mən də belə bu yola görə, elə qonşunun dediyinə şərikəm, razıyam. Biz də bu 5 ailə yaşayırıq burada. Yolum indi 2-3 gün qabandan siz gəlsəydiniz, heç buradan keçmək mümkün deyil idi. Yəni ki, inanın ki, oralara oğlum bəlkə şifir, taxta, ora-bura yağış yağanda elə keçirik biz. İndi kolların da vəziyyətini görürsünüz, center yerdir, aşağıdan da, yuxarıdan da hamısı görünür. Bizə də, məsəl üçün, küçədə bir işıq qoysunlar, məsəl üçün, başqa küçələr kimi. Bizim artıq tələbimiz yoxdur da, biz də xahiş edirik ki, bizə də biz nəzər yetirsinlər. Bu ərazidə yaşayanların indi bir arzusu var. Adiyyəti qurumlar tezliklə səslərini işləyib yollarını təmir etsinlər.